Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək, bugünə hansı vacib səhiyyə xəbərlərimiz var? Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi ölkənin valideynlərinə çağırış edib. Baxaq görək, çağırış nə ilə bağlıdır və əminəm ki, hər bir valideyn mütləq bunu dinləməlidir, çünki faydasını görəcəksiniz. Həkim baxışı və məsləhəti olmadan uşaqlara hər hansı dərman yaxud antibiotik verilməsi tamamilə yanlışdır. Bunu Səhiyyə Nazirliyinin mütəxəssis eksperti, infeksionist Təyyar Eyvazov qrip və mövsümi viruslarla bağlı danışarkən deyib. Antibiotiklərin kifayət qədər yan təsirləri var və ağırlaşmalar baş verə bilər. Odur ki, antibiotik istifadəsi yalnız həkim göstərişi ilə tətbiq edildikdə effektiv təsir göstərir, deyə o qeyd edib. İnfeksionist həmçinin məktəb və bağça yaşlı övladı olan valideynlərə çağırış edərək qrip əleyhinə vaksinasiyaya vaxtında qoşulmağı tövsiyə edib. Bəzən həkimə müalicə üçün gedirsən, dərmanlarla bərabər eyni zamanda daha aktiv və vitaminli qidalanmağı nəzərdə tutaraq və yaxud da başqa səbəblərdən dərman olmayan vasitələr də yazılır reseptdə. İndi isə yeni bir qanun çıxıb. Qanunda nə deyilir, nəyə görə dərman vasitələri olmayan əlavələri xüsusilə reseptdə qeyd eləmək lazımdır bu barədə növbəti xəbərdə. Dərman vasitələri haqqında Azərbaycan Respublikasının qanunun 14.1.1-ci maddəsinə əsasən bioloji aktiv qida məhsullarının reseptdə yazılması qadağan olunub. Həmçinin həmin qanunun 14.1.3-cü maddəsinə əsasən bioloji aktiv qida məhsullarının üzərində və istifadə təlimatlarında MTƏ nişanı adının yazıldığı hər yerdə MTƏ nişanı adının altında onunla eyni ölçüdə və şriftdə olan ağ fonda qara rəngli aydın seçilən qalın və böyük hərflərlə silinməsi mümkün olmayan tərzdə çap olunmuş dərman vasitəsi deyildir sözlərinin yazılması məcburi xarakter daşıyır. Reseplərdə bioloji aktiv qida məhsullarının yazılmasının qarşısının alınması üçün Analitik Ekspertiza Mərkəzinin səlahiyyətləri çərçivəsində marifləndirici, preventiv və qanunvericilikdə müəyyən olunmuş inzibati tədbirlərin görülməsi nəzərdə tutulur. Dünyada ilk dəfə olaraq böyrək əməliyyatı transplantasiyası narkozsuz keçirilib. Təsəvvür edirsinizmi? Həkim yeni böyrəyi pasientə göstərib və daha sonra onun bədəninə yerləşdirib. Bundan əlavə, həmin pasient səhəri gün evə buraxılıb. Tibbin inkişafı yəqin ki, sizi də xeyli təəccübləndirir. 28 yaşlı xəstənin orqan nəqil əməliyyatı müzakirələrə səbəb olub. Xəstəyə narkozsuz böyrək transplantasiyası edilib və səhəri gün evə buraxılıb. Amerika Birləşmiş Ştatında Şimal-Qərb Tibb Xəstəxanasında həyata keçirilən böyrək transplantasiyası əməliyyatında həkimlər 28 yaşlı John Nicholas'a ümumi anesteziya əvəzinə keysəriyyə üçün istifadə edilən anestezik onurğa iynəsi tətbiq edilib. İlk dəfədir ki, xəstəxanamızda böyrək nəqli proseduru ərzində pasient oyaq qalır və ertəsi gün evə gedir. Beləliklə də transplantasiya sonrası reabilitasiya ambulator prosedura çevrilir deyə cərrah transplantoloq Satish Nadik bildirib. Əməliyyat otağında yeni böyrəyini xəstənin özünə göstərib, sonra bədəninə yerləşdirmək inanılmaz bir təcrübə idi, dedi. Həkimlər deyir ki, bu cür oyaq transplantasiya cərrahi riskləri azaldacaq və pasientin xəstəxanada qalma müddətini qısaldacaq. Xəstəxanadan verilən məlumata görə Nikolasın əməliyyatı 2 saata yaxın davam edib. Hörmətli sürücülər, bu xəbərimiz sizin üçündür. Nəyə görə bəzi maşınlarda çox oturmaq olmaz? Hansı maddələrin istifadəsi sizdə xərçəng yarada bilər? Suallarının cavabını biləcəksiniz. Diqqətli izləyin. Avtomobilinizin hissələrində istifadə olunan kimyəvi maddələr xərçəngə tutulma riskini artırır. Tədqiqat Amerika Birləşmiş Ştatının 30-a yaxın ştatında aparılıb. Məlum olub ki, istehsal olunan 101 elektrik, qaz və hibrid avtomobil modellərində alov gecikdirən kimyəvi maddələrdən istifadə edilib. Avtomobil oturacaqlarında yanğın zamanı alovun yayılmasının qarşısını almaq üçün nəzərdə tutulan alov gecikdirən maddələrə xlor, azot, stibium, bromid, bor və alüminium aiddir. Mütəxəssislər
xüsusilə isti havalarda sızan kimyəvi maddələrin avtomobil idarə edənlərin sağlamlığı üçün risk yaratdığını, xərçəngə, reproduktiv problemlər və ya nevroloji problemlər yaratdığını bildirib. Ortalama bir sürücünün hər gün avtomobildə təxminən 1 saat vaxt keçirdiyini nəzərə alsaq, bu sağlamlıq ilə bağlı ictimai problemdir. Buna görə də avtomobillərdə kimyəvi maddələrin istifadəsini məhdudlaşdıran qaydalar hazırlanmalıdır deyə alimlər təklif edib. Qeyd edək ki, araşdırma Environmental Science and Technology jurnalında dərc olunub. "41 yaşı var, amma 44 övladı. Necə ola bilər?" deyirsinizsə, birlikdə baxaq. Ən çox uşaqlı ana 44 övladı olan və Mama Uganda kimi tanınan Mariam Nabatanzi Babiriyedir. 41 yaşlı qadın 44 dəfə ana olub. 12 yaşında ikən ailəsi tərəfindən pul qarşılığında özündən yaşca böyük kişiyə satılıb. Mariam onun 5-ci arvadı olub. 13 yaşında ilk dəfə uşaq dünyaya gətirib. Daha sonra dəfələrlə 200, 400, 500 övladları olub. Bu qədər uşaq dünyaya gətirmək çox nadir hadisə olduğu üçün Mariam həkimə müraciət edib və yumurtalıqlar normadan böyük olduğu məlum olub. Həkimlər hamiləliyin qarşısını alan vasitələrin onun sağlamlığına mənfi təsir edə biləcəyini deyib. Həmçinin onun dünyaya daha bir uşaq gətirməyinin sağlamlığı üçün təhlükə yaradacağını bildirib. Ekranda gördüyünüz it deyil, insandır. Məsələ burasındadır ki, uşaqlıqdan it olmağı arzulayan Yaponiya sakini az qala 25 min manat pul xərcləyib ki, özünü bu kökə salsın. Əlbəttə, qınamırıq, hərənin bir cür ağlı və arzusu var, amma sizin fikirləriniz çox maraqlıdır. Bizi sosial şəbəkələrdə izləyin və məhz bu insanla bağlı fikirlərinizi yazın. Gənc adam it olmaq üçün 24 min manata yaxın pul xərcləyib. Yaponiya sakini Toko arzusunu gerçəkləşdirmək və it olmaq üçün real görünən it paltarı sifariş edib. Geyimin hazırlanması 40 gün çəkib. Hazırda Toko it kimi hürür, it kimi hərəkət edir. Onun video görüntüləri sosial şəbəkələrdə böyük marağa səbəb olub və qısa zamanda izlənmə sayı çoxalıb. Bəs insanın itə çevrilmək arzusu və bunu icra etməsi psixi pozuntudurmu? Bundan əvvəl isə 31 yaşlı Colorado sakini Kinnicket Lions insan olmaqdan imtina edib, özünü pişiyə çevirdiyini demiş və hətta sosial şəbəkədə verdiyi elandan özünə sahib tapmışdı. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən öyrənin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.